Salam, xoş gördük əziz və hörmətli Ümid TV izləyiciləri. Biz bu günlərim Xəzər rayon Binə qəsəbəsi Sütçülük Safxozuna əhatə edən Mehriban Qonşular adlı küçəsindəyik. Biz bu günlərim Manafov Anarın müraciəti əsasında gəlmişik. Görək Anarın müraciəti nə ilə bağlıdır? Müraciətiniz nə ilə bağlıdır? Nədən şikayətlisiniz? Yəni, yoldaşım xəstədir, beynində genişləmə, yəni ki, mayalama gedir, imkanım yoxdur ki, müalicə edin, hər yerə də yazıb, yəni ki, müraciət eləmişəm, heç bir yerdən köməkli olunmur. Ona görə sizi narahat elədim ki, yəni ki, mənə kömək edərdiniz. Özünüz işləmirsiniz də, yəqin ki, yoldaşınız... Xeyr, ona görə çıxa bilmirəm, belə fəaliyyətçilik işləyirdim, amma indi işləyə bilmirəm də, yəni ki, ürək tez-tez gedir özündən, o səbəbə görə çıxa bilmirəm evdən. Üç evladını, bildiyinizə görə Anar bəyin üç evladı var, evladına görə, yoldaşına görə, yoldaşın tez-tez sudurqa keçirdiyinə görə, yəni çıxıb gedib haradasa çağ işləyə bilmir və biz onunla bağlı gəlmişik. Sizin bildiyinizə görə körpə balabızda da desə bir qüsuru var. Bəli, bir dənə uşağında elə bir nəsə sudurqa keçirib bilmirik, amma gözlərinin nəsə çəpliyi vardı. Ona görə imkanım yoxdur ki, bunu demək. Burada kirədə qalırsınız. Bəli, kirədə qalıram. 160 manat kirə pulu verirəm. Yəni ki, verə bilmirəm indi bu dəqiqədə. Yoldaşınızın xəstəliyi ilə bağlı və evladınızın xəstəliyi ilə bağlı harasa müraciət eləmişsiniz? Bəli, eləmişim, hər yerə eləmişim. Sadəcə mənə köməkliyi göstərmirlər. Adı sosiala görə də müraciət elədim. Sosiala da işlək çəki gətirir, nə bilim, iş yerinə araş, o da məndə yoxdur. Yəni ki, evim yoxdur ki, çək olsun ki, mən verim. Bəs bununla bağlı hara müraciət eləmişsiniz? Hansı xəstəxanalara üz tutmuşsunuz? Respublikaya eləmişəm, Əhmədiyə eləmişəm, Lübə yerə də, yəni ki, nə eləmişəm, yəni ki, pul istəyirlər də, pul olmasa alınmır. Bu nə sənədlərdir, siz bir dənə zəhmət olmasa deyərdiniz? Bu, yoldaşımın beyni sənədlərdir, yəni aparata salmışam, yəni ki, hamısı burada yazılıb da, nə xəstəliyidir, necədir, yəni ki, beynlə bağlıdır. Bu da hamısı ondan dolayı. Bu kağızlar deməli yoldaşınızındır, yoldaşınızı və imkanınız olmadığına görə həkimə apara bilmirsiniz? Yox, apara bilmirəm. Yəni ki, imkanım yoxdur ki, apara bilmirəm bunu. Bunlar hamısı onundur. 2017-də çıxarmışam, təzə də çıxarmışam. Bəli. Bu körpə balamızın anadan gəlmə deyil, sonradan yaranan gözündə çəpləşmə, hətta həkimlərin bildirdiyinə görə bu sudurqada keçirdə bilər. Ona görə də biz də üzümüzü tuturuq imkanlı şəxslərə, bu körpə balamıza kömək olsunlar. Yəni, imkanlı insanlar, imkanlı şəxslər, bu körpə balanın yəni, həyatı sizin əlinizdədir. Sizin xəstəliyiniz nə ilə bağlıdır? Məndə beynində mayalanma var, sudurqə keçirdirəm hər dəfə. Yoldaşım əvvəllər işləyirdi, indi işləyə bilmir mənə görə. Yəni, kömək istəyir, uşağımı gözü, özümə görə kömək istəyir. Evi kirada qalır, heç cürə imkanımız çatmır, heç nəyə. Üç dənə körpə uşaq var, onu da cüclə dolandırır. Yəni, kömək istəyərdir, xeyrxalq insanlar da. Adın nədir? Səbirə. Səbirə, məktəbə gedirsən? Yox, paltarım da yoxdur. Paltarım, ayaqqabım. Anam xəstə kömək edir. Kimlədən kömək istəyirsən? Hamanda. Adın nədir sənin? Səbirə. Səbirə? Səbirə. Səbirə? Hə. Məktəbə gedmirsən? Yox. Niyə gedmirsən? Atamın pörləri yox. Paltarın yoxdur? Yox. Gitmək istəyirsən? Hə. Bu körpə balaların məktəbə gedməmələrinin səbəbi, valideynlərinin pis durumda olmağı və məktəb paltarlarının olmamağıdır. Bunlar da istəyərlər ki, məktəbə gedib uşaqlara qarışsınlar. Gördüyünüz kimi, özlərinin əllərində dəftərləri, qələmləri özləri üçün evdə yazıb pozurlar. Və biz də xahiş edirik ki, imkanlı şəxslərdən bu uşaqlara, bu ailəyə kömək eləsinlər. Ailənin aşağıda gördüyünüz hesab kartları var. Ora dəstək ola bilərsiniz və bizim qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz. Pensiyaya görə Respublikanı buna xəstəxanada kağız verdi pensiyaya görə. Sadəcə məndən həkimdə 600 manat pul istəyirlər. İki düzədə verik.
Veriş yarını, bəli, bizdən pul istəyir, yəni ki, istəyir 600-700 manat, mən onu imkanım yox ki, mən verim ki, bunu düzəlim. Sadəcə kağız verib də bu havaya olmalıdır. Yəni ki, pul istəyirlər məndən. Baş həkimi. Yəni ki, veriş yarını, bəli, baş həkimi, pul istəyir. Siz, yəni ki, xanımınız malicə olur. Bəli, bəli. Yəni ki, imkanım yoxdur ki, onu da verə bilmədim. Elə olsaydı, malicə elətdirərdim. Lerik rayonu hansı həkimi sizdən pul istədi? Yəni, Lerik rayonu baş həkimi Mübariz. Mübariz mədir. Sadəcə istədi 700-600 manatlarından verib düzəldim. Ona da imkanım yoxdur. 700-600 manatım olsa malicə elətdirərdim. Yəni ki, vəziyyətimi də bilirdim, ikilədə qalıram. Yenə pul istəyir məndən. Yəni imkanım yoxdur ki, mən nəsə eləyə bilim. Bu ailənin müraciət eləmədiyi yer qalmayıb. Yəni, bunların müraciətinə heç kim baxmayır və heç kim də cavablandırmayır.